Sizi axtardım. Beşiklərdə mışıl-mışıl yatan körpələrin arasında. Küçələrdə gizlənpaç oynayan uşaqların arasında. Nağıllı nənələrdən soruşdum. Dedim, bəlkə nəvələrinin arasına qatıb sizə nağıl söyləyir. Xəbər çıxmadı. Bir-birini sevən küncdə, bucaqda, parklarda sevişən gənclərdən soruşdum. Gördüm deyən olmadı. Sizi axtardım şəhərdə, avtobuslarda, metrolarda, harasa tələsərək gedən insanların arasında. Yox idiniz. Ulduzlu aylı gecələrdə, günəşli gündüzlərdə, göllərdə topa-topa uçan buludlarda, narın-narın yağan yağışlarda, həzin-həzin əsən mehlərdə, dan yeri söküləndə, güllərin yanağındakı şehlərdə, sonu görünməyən uzanan yollarda. Yox idiniz. Sizi axtardım meşələrdə, dağlarda, qayalarda, düzlərdə. Səslədim, bəlkə səsimə cavab verəsiniz. Sizdən xəbər çıxmadı. Sizi axtardım bağçalarda ətir saçan gül çiçəyin arasında. Yerdən çıxmış yamyaşıl göyərən otların arasında. Yox idiniz. Sizi axtardım şeirlərin, nəğmələrin qanadlanıb uçduğu sətirlərində hər gün. Yox idiniz. Çox axtardım hər yerdə, göydə. Görən, bilən, xəbər verən olmadı. Bəlkə arzuların qanadlarında uçub getdiniz. Bəlkə açıb solan çiçəklərlə solub getdiniz. Bəlkə yağan yağışlarla torpaqlara qarışdınız. Bəlkə qeybə çəkildiniz. Ay oldunuz, gün oldunuz, açılmayan sirr oldunuz. Çox axtardım, çox axtardım. Əslində siz elə həmişə mənimləsiz. Qəlbimdə, canımda, qanımdasınız. Təkcə cisminiz yoxdur. Ruhunuz həmişə mənimlədir. Hara baxıramsa izləriniz, xatirələriniz bir saat, bir dəqiqə, bircə an belə məni tərk etmir. Bir kölgə kimi özümlə hara gedirəmsə aparıram. Hara gedirəmsə aparıram.